Daşıyıcı hepatit deyilərə biz dərman versək, bu dərmanı kəsə bilmərik, bir ömür boyu içməlilər. Yenidən virus aktivləşir, yenə də qaraciyərə zərər vurmağa başlayır. Qaraciyər sirozu, qaraciyər xərçəngi əmələ gətirə bilən çox-çox infeksion bir virusdur. Salam əziz izləyicilər, yenə sizlərdən gələn sual ətrafında bugünkü mövzunu danışmaq istəyirəm. Çox vaxt hepatit B daşıyıcıları soruşurlar. Doktor, mən nə qədər daşıyıcı qalacağım? Niyə məni müalicə eləmirsiniz? Nəyə görə mən daşıyıcı olmalıyam? Nəyə görə gözləməliyəm ki, bu virus qaraciyərə zərər vursun, sonra mən müalicə alım? Bu suallara açıqlıq gətirmək istəyirəm. Yenə balaca bir giriş vermək istəyirəm. Bildiyimiz kimi, hepatit B virusu qaraciyərə zərər vuran, qaraciyərdə yaşayan, çoxalan, qaraciyər sirozu, qaraciyər xərçəngi əmələ gətirə bilən çox-çox infeksion bir virusdur. Hepatit B virusu orqanizmə yoluxandan sonra ilk 6 ayda kəskin dövrünü keçir. Bu kəskin dövrdə 95% hallarda yetişkin insanlar öz-özünə sağala bilirlər. Və 5% hallarda pasientlər xroniki hala keçir. Xronik hepatit B xəstələri bizim qarşımıza çox müxtəlif klinik formalarda gəlirlər. Birinci, daşıyıcı hepatitlər kimi. Bu zaman qaraciyərə zərər vurma olmur, virus yükü azdır, qaraciyər testləri normaldır. Xronik aktiv xəstə kimi qaraciyər testləri yüksəkdir, virus yükü etalon dəyərləri keçibdir, qaraciyərdə artıq ultrasəsdə dəyişikliklər var, bəzən qaraciyər sirozu kimi çox təsirlər olsun ki, bəzən fulminant hepatit kimi, bəzən hepatit B və D ilə birlikdə, bunu çox xüsusi qeyd eləmək istəyirəm, çünki hepatit B xəstələrində D də yoluxa bilər. D virusu heç vaxt tək olmur. Bu formalardan daşıyıcı hepatitləri biz bugün danışırıq. 6 aydan bir bu xəstələri izləmdə saxlayırıq. Bəs daşıyıcı hepatitlərə niyə müalicə vermirik? Çünki bugün hepatit B üçün elə bir dərmanımız yoxdur ki, biz bunu verdik, virusu tamamilə məhv elədik və qalıcı neqativliyi aldıq. Hepatit C-də bunu eləyə bilirik, var bugün uğurlu dərmanımız. Hepatit B-də verdiyimiz dərman virusun çoxalmasını, replikasiyasını, qaraciyərə zərər vurmasının qarşısını alır. Və bu zaman biz bu dərmanı kəsən kimi yenidən virus aktivləşir, yenə də qaraciyərə zərər vurmağa başlayır. Ona görə də hepatit B-də müalicə qərarı vermək çox ciddi bir qərardır. Niyə? Çünki bu həm maddi cəhətdən xəstəni narahat eləyir, hər ay bir maddi dəyər ayırmalıdır bu dərmanın müalicəsinə və müalicə 3 il, 5 il, hətta bəzən illərlə bir ömür boyu davam eləyə bilər. Ona görə daşıyıcı hepatit B xəstələrinə qaraciyərə zərər vurma yoxdursa da izləmdə saxlayırıq, 6 aydan bir, 3 aydan bir nəzarətdə saxlayırıq. Bunu eləməkdə də məqsədimiz odur ki, bəzən daşıyıcı hepatit xəstələri də öz-özlərinə sağala bilirlər. Hətta mənim bu yaxınlarda 2 dənə daşıyıcı hepatit B xəstə, qadın xəstə sağaldı və çox sevindik, xəstə də sevindi, mən də sevindim. Düzdür, təbii ki, bu xəstənin öz immun sisteminin gücünü oldu. Yaşadığı həyat tərzinə fikir verdi, qidalanmasına fikir verdi və bununla da daşıyıcı hepatit B xəstəsi deyil, artıq hepatit B-yə qalib gəlmiş sağlam insan kimi həyatına davam eləyir. Lakin daşıyıcı hepatit B-lərə biz dərman versək, bu dərmanı kəsə bilmərik, bir ömür boyu içməlilər. Ona görə də məhz daşıyıcı hepatit B xəstələrinin öz-özünə sağalmaq şansını da əlindən almırıq və yaxud da ki, onları izləmdə saxlayaraq birdən-birə qaraciyər testinin yüksəlməsi olarsa da, qaraciyərə zərər vurma olarsa da, bu zaman müalicəsini vermək istəyirik. Bugünlük bu qədər. Diqqətinizə görə təşəkkür edirəm.